Gördüğünüz gibi Sevinç Hanım her zaman çok güzel hayatı olan fərqli öz düşünceleriyle, öz güzel ifalarıyla her zaman büyük bir rehber kazanır. Özür teşekkürler. Eyleşir dersen. Yəqin ki sosyal çağımız hakkında da məlumatın var. Hə, biraz var. Biraz mən məlumat verdim. Məlumat verdim. Bəli. Çok sevinirim ki, bak, belə bir sosyal çağ adlı belə bir layihəniz oldu. Çünkü mən artık bezmişdim bu müsabiqələrdə bizi. Həm də bu açırsan telefonu, Instagram'a daxil olanda bir də görürsən ki, birdən birə 30 dənə, 20 dənə, 100 dənə sənin kimisə hansı səhifəyə ad edir. Yuvelər çox dəqiqlidir. Bütün dünyada istifadə olunan bir müsabiqələr, yarışmalardır. Hətta bəzən məni də çox vaxta verirlər. İstər istəməz məcbursan baxasın, bəzən xahiş edir dostlar, tanışlar, hətta WhatsApp-a da yazdılar ki, xahiş edirəm mənim orada uşağı müsabiqələri, ki, hədiyə qazanacaq, ya da zəhmət olmasa vaxta ver. Amma nə etmiyorlar? Bütün bax, bunlara son qoymaq üçün sosial çağ o yeni bir trendi gətirdi. Kardeşlerimiz yalnız bir dəfə şərt qazanırlar. Birdən beşə qədər rəqəmi yazırsınız və bizim efirimizi izləyirsiniz. İndi sizin gözünüzün qarşısında, bax, bu canlı yayında bizim dəyərli müəllimimiz Sevinç xanım ilk dəfə çarxı özü kullanacaq. Buyurun, başladık mı? 8-8, ama çok zayıf olabilir. Hediyeleri ben de okuyacağım bəli. Deməli, ilk iki rəqəm uyğun gələrsə, ilk yazan 5 istifadəçi bizdən kinoya bilet kazanacaq. Bəli. İlk 3 rəqəm uyğun gələrsə, o zaman bir istifadəçi, yalnız ilk şərt yazan bir istifadəçi AA Fitness Club'dan 1 aylık giriş kartı kazanacaq. İlk 4 rəqəm uyğun gələrsə, o zaman ilk yazan istifadəçi bir nəfər Dead House Bakı'dan 2 dişin estetik restorasiyasına güzel bir hediye kuponu kazanacak. Ve nihayet 5 rəqəmlər uyğun gələrsə, yalnız bir nəfər ilk yazan, doğru tapan bizdən Xiaomi Note 6 Pro telefonu hediye kazanacak. Bak, böyle bir güzel hediyedir. Digər dəyərli sponsorumuz haqqında məlumat vereyim. Dead House Stomatoloji Klinik haqqında məlumat verəcəm. Dead House Stomatologiyanın bütün sahələri üzrə xidmət gözlənilir. Təbii ki, tam steril şəraitdə yüksək xidmət istəyirsinizsə, o zaman Dead House Klinikasına müraciət edə bilərsiniz. İndi bax, növbəti iştirakçımız təbii ki, bu gözəl dəyərli sponsorumuzdan da hədiyə qazanacaq. Bunu biz biləcəyik. Sevuçka, ümumiyyətlə, bax, bu sosial aktivlik nümayiş etdirən insanlara, gənclərə, bax, indiki dönəmdə, çünki indi bu elə bir dövrdə yaşayırıq ki, hər kəs sosial şəbəkədədir də. Şu an məsləhət görürsünüz. Valla, bizim məsləhət görməyimizlə deyil, əslində, mən özüm hərdən bezirəm sosial şəbəkələrə daxil olandı. Demək olar ki, çox vaxt, vaxtımı sərf eləmirəm. Vaxtımı sərf eləyəndə də, bilirsiniz necə, maraqlı, mənə, məsəl üçün, biraz həyatda bizim necə nümunəvi bir şeylərə istəyirəm baxmaq, bilmədiyim bir şeylərə. Amma əsuslar olsun ki, indi o qədər belə boş, maraqsız səhifələr çoxalıb ki, həddindən artıq. Həddindən artıq. Yəni, bugün doğulan uşaqlar artıq mənə elə gəlir ki, gələcəkdə biraz savadsız olacaqlar. Yəni, bu səhifələrə əgər belə ki, gözlərini açdılar ki, Instagramda belə bir səhifə var, deməli, belə olmalıdır həyat, başa düşürsün. Mənə düzgün təbliğat aparmaq lazımdır. Düzgün təbliğat aparmaq lazımdır. 1, 2, 3! Aha, baxın, sürətə baxın. Mən gələk mi gelir, bu sürətim yoxdur, yardım. Aha, 1, 1, 1, 1. 2! O zaman təbrik edirik. Bu bizim ilk efirimizdir, ilk yayımımızdır. Mən istərdim, təbii ki, bütün sosial çarxın yarımcı heyətinə təşəkkür müdürüm ki, bu gözəl bir təşəbbüsü göstərdilər, gözəl bir layihə gətirdilər sosial həyata. Mən istərdim növbəti sponsorumuz haqqında məlumat verəm. Ən son avadanlıqlar və təcrüs olunmuş AAF Fitness İdman Klubu haqqında sizə məlumat verək. Peşəkar məşqlərin nəzarəti altında məşq etmək edərək, məşq edərək hər zaman sağlam formada olacaqsınız. Məni ümumiyyətlə tanıyan insanlar bilirlər ki, hansı oyunda, hansı verilişdə şəffaflıq yoxdursa, mən ora dəvət alsam belə, mən ora getmirəm. Çünki bilirəm ki, bu oyun naminədir, bu reyting naminədir və yaxud efir naminədir. Yəni, məni tanıyan insanlar bunu 100% bilirlər. Tanıyanlar da bilsinlər ki, həqiqətən bu, yəni Samira xanım mənə zəng vurub bu təklif eləyəndə baxdım, yoxladıq, belə ətraflı məlumatlandım və gördüm ki, doğrudan da şəffaf oyun keçirilir burada. Yəni,
kiminsə adamıdır bu hədiyəni ona verir. İnsanlardan biraz belə şey etibarsızlıq. Etibarsızlıq yaranır yana. Yəni mən tanıyan insanlar 100% biləcəklər, qorxulacaqlar. Çünki bilirlər ki, sevinç harada varsa orada şəffaflıq var. Yəni yalan falan heç nə yoxdur. Yəni tanımayanlar da bilsinlər ki, ilk verilişdən deyirəm. Yəni ola bilər yeni qoşulan indi, yəni canlı yayımı yeni qoşulan, yəni ki sosial izləyicilər varsa bilsinlər ki, tam səmimi deyirəm burada, yəni şəffaflıq var. Həqiqətən də mən sizi inandırım ki, ümumiyyətlə bu sosial çarxın bütün üzvləri indi də həyəcanlıdırlar. Mən onları da bir az çəkiləşə başlamazdan öncə görürdüm ki, hər kəs bilsin necə bu layihənin tam incəliyinə qədər düşünüb, zərgər dəqiqliyinə qədər bütün etaplar düşünülüb. Hətta mən özüm də bu layihə bir sima olaraq qatıldım. Çox sevindim ki, insanları sevindirmək naminə, onları hər zaman hansısa bir sürprizlər etmək naminə, onların həyat tərzini, yaşam tərzini, sən həyat tərzini də insanları sevindirmək. Sən öz belə deyəndə cevizini davam etdirirsən. İndi biz öz cevizimizi davam etdirəcəyik. Sevinç Musayevə növbəti rəqəmi çarx vasitəsilə bu dəfə belə çəkəyik. Daha sürətli. Hazırsınız mı? Üçüncü rəqəmimiz. Kommentdə qeyd olunan üçüncü rəqəm. 1, 2, 3. Sosial çarx dayanır. İki rəqəmimiz var. Nədə 8, 2, 2. Əla. Bax, bu qalibimiz kim olacaq görəsən? Yəqin ki, artıq hazırda bizi izləyənlər arasında qalibimiz varsa, hazırda bizi izləyirsə, sizi təbrik edirik. İlk 3 rəqəm yazan istifadəçi AAF Fitness Club-dan 1 aylıq giriş qarşı qazanacaq. AAF Fitness Club-dan, bəli, bax bu idman zalına 1 aylıq gözəl sağlamlığınızın qeydinə qalacaqsınız. İdman sağlamlıqdır, bilirsiniz, hər zaman mən özüm də öz sosial şəbəkədən insanları sağlamlığa doğru həvəsləndirirəm. Odur ki, bizim dəyərli sponsorumuzdan bu gözəl hədiyə təqdim olacaq. Qalibimiz görəsən kimdir, maraqlıdır, yəqin ki, birazdan elan olunacaq. Bəli, bizim isə layihəmiz davam edir, mən biraz fasilə verim və bizim növbəti sponsorumuz haqqında sizə məlumat verəcəm. Error Travel. Dəyərli sponsorumuza təşəkkürümüzü bildiririk. Çox profilli tur operatoru olaraq Azərbaycanda və dünyanın istənilən ölkəsində istirahət və biznes səyahətlərinin təşkilində aktiv və yenilikçi şirkət olaraq tanınır. Çox idik iş təcrübəsi və daim beynəlxalq statuslu təlimlər alan turizm istiqamətləri üzrə ixtisaslaşmış tur menecer və aviakasiyalarımızda xidmətinizdədir. Bəli, bax, belə bir sözlərlə, belə bir şüarlarla Error Travel hər kəsi dəvət edir. Dəyərli sponsorumuza təşəkkürümüzü bildiririk. Və bizim layihəmiz, sosial çarxımız davam edir. Ümumiyyətlə, Siyavuçka, siz ümumiyyətlə sosial aktiv insansınız. Elə də yox. Əvvəllər aktiv idim, amma indi son dönəmlərdə görəm çox maraqsızdır. Nə maraqsızdır? Məsəl üçün, mən ürəyim istəyəndə bu axtarış, məsəl üçün, səhifəsinə girəndə görürəm ki, yəni bu efirimizə, yəni gənclərə nümunə olmayan insanların bütün günü reklamı gelir. Başa düşürsünüz. Ona görə mən burada maraqlı heç nə görmürəm. Siz görsəz mən nə like-layıram, nəyə baxıram. Kimlər izləyirsiniz? Mən biraz da əvvəllər izləyirdim. Bu, indi heç kimi izləmirəm. Mən ayrıca bir problem var ki, özümə yaxın olan insanlar oradan izləyirəm. Şəxsi profil. Şəxsi profildir, yəni. Amma belənçilər bircə çox belə fanatım olduğum, ölürəm də o bəstəkar üçün. Bircə onu görsədim həyatda, Hans Zimmer. Yəni, bilməyənlər bilsin, Gladiator filminin dəstəkarı, Interstellar filminin dəstəkarı və təzəlikcə biz bunun çizgi filmini görmüşdük. Təzəlikcə artıq onun kinosu da bu il, iyul ayının 19-unda artıq onun canlı kinosu çəkildi. Siz fanatısınız mı? Hə, Kral Şir. Bunu silməyən, sevməyən insanlar yoxdur. Kral bilir. Bax, onun dəstəkarı. Özə, bilirsiniz necə? O insanda elə bilirəm ki, siz sanki Allah verilisidir və elə bir bəstəkar deyil, başa düşürsünüz. Ona görə onu fanatıyam və çox sevirəm, onu izləyirəm. Bir də başqa bir səhifə. Yəni ki, bizimkilərə də izləyirsiniz də, yəni etiraf edəm. Bizim tanımışlardan. Yox, izləmək. Heç kim izləməsiniz. Siyava xanım deyəsən, çox öncəyir. Və ümumiyyətlə, mən bayaq söylədim ki, bizim indi sosial çarx davam edir. Hazırda bizim bütün yaradıcı heyət də buradadır. Hər kəsə buradan
Salamlar. Ve indi bizim texniki heyetimiz, bizim menedjerimiz Nihat Bey öz bayağı görürsünüz efir elan edir. Onun öz sesiyle, onun ses demriyle layihamız başladı. Nihat Bey indi mən təqdim edirəm. Onun bizə ilginç sözləri var. Mən hal-hazırda oyunda iştirakçılarımız məni görməsə, mən background-da səs olaraq burada fəaliyyət göstərəcəm və oyunumuzun qaydalarını hər kəs, biz dünən açıqlamışıq və hər kəs oyunumuzun qaydalarından xəbərdardır. Və biz bugün qaydalarımıza əməl edən şəxslərimizin hər birini xüsusi sistem vasitəsilə bəzi iştirakçılarımız var idi, mən qeyd eləmək istəyirəm. Həmin iştirakçılar, biz şərtimiz var idi ki, ilk bir 5 əgəndi kanalları olmaları yazmalısınız. Ancaq bizim iştirakçılarımız daha çox rəqəmlər yazırlar. Təəssüf ki, biz onların yazdıqları sadəcə ilk rəqəmi seçdik. Və digər rəqəmlər artıq belə deyək də, bizim bazamızdan silindi. Və 3000 nəfər iştirakçımızın içərisində hal-hazırda ilk 5 rəqəmi 5 rəqəmin 2 rəqəmi düzgün yazan qaliblərimizi elan edəcəyik. Buyurun, buyurun, eşidək. Həmin qaliblər hal-hazırda yəqin ki, ya bizi izləyirlər. İzləməsələr də məlumat verəcək. Mütləq, mütləq məlumat verməliyik. Bizim menedjerlərimiz hal-hazırda hətta onlara yəqin ki, yazıblar. Altdan xət Mamedov, altdan xət A, altdan xət bizdən ilk belə deyək, yazanlar sırasındadır. 8-2 rəqəmli yazanlar sırasındadır. Təbriklər, Abu Zerik, altdan xət istifadəçimiz bizdən. İki rəqəmi doğru yazan şəxslər arasındadır. İbrahim Xəlil MX. İbrahim Xəlil MX. Bir daha elan edirəm. Bizim üçüncü istifadəçimiz. Bu da bəli, xanım var mı? Xanım, bəli, bəli, var, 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 xanımımız da var. Xatirə Aftan 2 xətlə S. Xanım üçüncü qalibimizdir. SH Ola nöqtə GVA. SHOLA.GVA Bu istifadəçi də yəqin ki, belə görünür ki, xanımdır. Bu bizim artıq 5-ci qalibimiz olaraq elan edilir. Təbrik edirik hər birini bizdən. İlk etrin ilk qalibləri. Bəli, bəli. 5 nəfər iştirakçı bizdə hal-hazırda qalibdir və hər biri bizdən Sinema Plus-a, Sinema Plus Kino Teatrından istədikləri filmə kino bileti qazandılar. Biz onların hər birini təbrik edirik. Gəlmə olur üç gəlmə. Təbriklər dostlar, xeyirli uğurlu olsun. Biz 3 rəqəmliniz artıq 3 rəqəmlinin artıq seçimlərdir. Biz indi növbəti etapda 3 rəqəmli qalibimizlə elan edəcəyik. Və həmin qaliblər bizim storimizdə, yayımlanacaq, elan edəcəkdir. Təbrik. Çox sağ olun, təşəkkür edirəm informasiyaya görə. Görürsünüz, Sevçika. Adlarda çox sağ sosial şəbəkələrdə çox fərqli adlar yazırlar. Xət, nöqtə, virgül, nidai şərəsi, ağabey. Əslində mənim Sevinç Musayev profilimdə də var bu xət. Çünki mən xətlər ola bilər, amma bilirsiniz ki, qeyri-adi adlardır ki, o qoya bilmirsən. Nə qədər ələ gəlir, əziz dostlar, niyə belə qeyri-adi qəliz adlar yazırsınız ki, Nihat Bey əziyyət çəkir adınızı? Xət, nöqtə, nə bilim, S, sonra S. Həqiqətən, istifadəçilər doğrudur, mən sizinlə razıyam. Çox qəliz adlar seçirlər və biz məcbur oluruq ki, artıq o adları çətinliyinə baxdır. Nədə gəlir, siz nədən irələ gəlir? Birinci profili açırlar, bəlkə də öz adları ilə, parolları yadlarından çıxır. Sonra ikinci dəfə onu o səhifəni açmaq üçün artıq bezidlər, uca nə oldu da, yəni belə yazılmaq. Ən yaxşı ki, uşaqlar da yazır, misal ki, hansısa bir official. Official, hər kəs official olsun. Və bizim həyəcanlı layihəmiz davam edir. Əziz dostlar, bizim gözəl xanım ifaçımız, gözəl müəllimimiz Sevinç Musayeva bizimlə bərabərdir. Hazırda yayımı bizimlə bərabər bölüşür. Təşəkkürümü bildirəm Sevinçka bir daha sənə. Və indi növbəti çarxı mən fırladacağım. İlk 4 rəqəmini baxaq görək. Kim olacaq? Aha, mənə burada işarə edirlər ki, dört rəqəmimizin hədiyyəsini yəqin ki, elan edəcəm. Təbii ki, siz elan edin, biraz da həyəcanlansınlar. Deməli, ilk 4 rəqəm uyğun gələrsə, siz dostlar, Dent House Bakı'dan 2 dişin estetik restorasiyasına kupon əldə edəcək. Yalnız bir istifadəçi ilk 4 rəqəmini Baxşəhərli yazan istifadəçi qalibi olunacaq. Odur ki, 8-2-2 və növbəti 4-cü rəqəm. Hətta mən də həyəcanlıyam.
Niye özür yazmışsınız? Aa, bir. Mən istərdim ki, tərəfdaşlarımıza təşəkkürümü bildirəm icazənizdə. Gördüyünüz kimi, mən bax, bugünkü geyimə görə mən təşəkkürümü bildirmək istərdim Aska Butikə. Minnətdarlığımı bildirəm, çox fərqli, zövqlü geyimlər var. Hətta mən görürsünüz, studiyamıza uyğun çalarlarda geyim dəsti seçə bildim. Təşəkkürlər, hətta bizim qalağımız da bu çalarlara uyğun. Heç mən birinci dəfə və saçlarıma görə, makyajıma görə də mən istərdim Tüzə və Beauty Bridal Room-a təşəkkür edirəm. Xüsusən də Sil Süsalə xanıma, saçlarımın, makyajımın bugünkü görünüşdə bəzədir. Çox sağ olsun. Və Sevuçka, gəl bir qədər də mən istərdim ki, biraz gözəlliklərə danışaq da. Yəqin ki, bizə indi izləyicilərimiz arasında xanımlar da var. Təbii ki, indi son zamanlar həm xanımlar, həm də bəylər yaraşıqlı olmağa çox önəm verirlər. Siz yaralı yerimizdir. Yaralı yerimizdir. Müasir dövrdə sizcə gözəllik hansı formatda olmalıdır, hansı tərzdə olmalıdır? Bunun bir düsturu var mı? İnsanlar o düstur üzərində əslində düstur insanın özüdür, özü yaratdığı gözəlliklərdir. Mən həmişə demişəm, deyəcəm də, məni tanıyanlar da bilir ki, mən heç vaxt xarici görünüşə üstünlük vermirəm. Yəni, çox gözəl bir aforizmlardan birində də oxumuşam ki, çox kasıb bir paltarın altında çox zəngin bir qəlb yerləşə bilər. Bu heç, bunu qoyduq kənara, indi heç buna fikir verən yoxdur, o bilmirəm, mən yəqin müasir dövrün insanı deyiləm. Çox qəlbi dövrün bir insanıyam, ona görə üstünlük verirəm. Amma gözəlliyə qalarsa, yenə də demişəm, yenə də deyirəm, xüsusən də xanımlar fikir verməlidir özünə. Elə xanımlarımız var ki, bu il bu dərdədir, amma sənə yaraşmır. Nə rəngi, nə bədən və onun qısalığı, uzunluğu yaraşmırsa, onu qiymirlər. Baxın, çox pis görünür və biz gülünc bir obyektə çevrilir. Kişilər də təbii ki, elə bilirsiniz, gözəlliyi ancaq xanımlara aiddir. Kişilər də həmişə öz qiymini, hara getdiyi məkana uyğun qeyilməlidir ki, yəni orada gülünc qəlbul olunmasın və yanındakı xanım utanmasın onun qiymindən, onun necə deyərdim. Bir də bu qiymindən də əlavə, insan həmişə nə qiyinirsə, o qiyiminə uyğun başlayır davranmağa. Tamamilə doğrudur. Sizcə, əslində insan ilk öncə öz imicindən, öz yaşam tərzindən, öz xarizmasından, tərzindən qaynaqlanaraq öz seçimini etməlidir. Bax, aydın mən bunu deyim də, hansısa bir ziyarətgaha gedəndə orada hamı bağlı giyinib ki, yəni heç kim görürsünüz, hamı belə ağır, görürsünüz, o öz qiyiminə görə davranır. Məsəl üçün, yəni bunu mən nədən gəlib deyirəm, yəni ki, bu faktdır da, yəni insan nə qiyinirsə, ona görə də davranır, amma əsas odur ki, davranışlarımızda, gözəlliyimizdə insan olaraq dürüst olsun, normal olsun, özümüzə yaraşan olsun. Təşəkkür edirsiniz, dəyərli məsələdən. Həqiqətən də belədir, insanın davranışı, onun addımları, etdiyi hərəkətlər, sözlər, ifadələr, baxışlar onun imicini, tərsini formalaşır. Təsdiq edir, insanı təsdiq edən zaman insanlara müsbət bir enerji ötürək. Bunu da yalnız və yalnız öz gözəlliyimizlə, öz fərqli düşüncələrimizlə, zövqümüzlə etməliyik. Mən inanıram ki, bizim izləyicilərimiz çox zövqlü insanlardır. Çünki sosial çarxa baxırlar. Sosial çarx bugünün dövrün ən zövqlü layihələrindən biri olacaq. Çünki indi bizim yeniliyimizdir. Bəli, yeniliyimizdir. İndi ilk 4 rəqəmimiz artıq müəyyən olunub. Ən sonuncu rəqəm 5-ci rəqəmdir. Sona şəhətlə olacaq. Nə siz gəlir bu bir söz? Bir göz qırpımında. Bir göz qırpımında. Sonuna çatırıb etirin. Ən həyəcanlı məqama çatırıq. Çünki sonuncu rəqəmimiz çıxarsa, o şanslı rəqəm kimdə çıxarsa, çox dəyərli bir hədiyə alacaq. Xiaomi Note 6 Pro telefonu hədiyə olunacaq. Kim ki, kommentdə həmin bax bu 5 rəqəmini qeyd edibsə, görəsən, bu şanslı qalibimiz kim olacaq? Kimin belə intuisiyası güclüdür, görəsən, maraqlıdır. Yəqin ki, bu haqda biz məlumat əldə edəcəyik bir azdan. Və həmin an gəlib çatdı. Nihat bəy, çarxımızı fırladaq mı? 5-ci rəqəmini çarxımızı. Bəli, fırladaq çarxımızı. 5-ci rəqəmin qalibi həqiqətən 5 rəqəmi yazan orada 4 rəqəmi tutduran şəxslər var, 3 rəqəmi tutduran şəxslər və 2 rəqəmi tutduran şəxslər var. Onlar artıq 5-ci etapı gözləyirlər ki, 5-ci etapda biz çarxımızı fırladaq və onlar hətta 2 dənə hədiyəni birdən qazansınlar. Elə bir imkanları ola bilər.
Bura sirap suları lazım idi, çünki biz həyəcanlandıq. Fərəzəbə dəsər alın, bizim qarələ sponsorumuz. Sirapdan sular lazımdı bura, çünki insan həyəcanında sular lazımdı. Hətta Erel Travel bizi dəvət edir ki, sizi növbəti çəkilişlərinizi biz xaricdə edəyək. Yəni, ola bilər bəlkə də... O zaman həyəcan vaxt aparacaq, xüsusən də sizin aparacağınızda. Onu nəzərə alın. Bu zaman başlayalım. Bir, iki, üç, çarxımız fırlandı. Bu məsuliyyəti bugün sən götürdün. Gördünüz, hətta çarxımız bizi həyəcanlandırır. Dostlar, baxın, baxın, qırmızı düşür düz pasta. Deyir ki, həyəcanınız bir azdan uzansın. Mən istəyirdim ki, Seva xanım, gəlin indi çarxı siz fıradın. Aynen. İlk başlayanda da belə götürürüz. Mən götürürəm, mən bu məsuliyyəti daşıya bilmərəm. Birinci məsuliyyət də belə götürdünüz. Birinci və sonuncu. Deməli, kimdən eyni rəqəm düşməsə, məni belə dərdiyim sizə. Seva, sən axı iyi olur. Sənəndə məni sevsinlər. Əsla elə ola bilməz. Çünki burada çıxan hər bir rəqəm şanslı rəqəmdir. Kimin üçünsə böyük bir şans gətirəcək və həmin insanın sevinci mütləq şəkildə öz təsirini göstərəcək. Bəli. Bir, iki, üç. Nasıl düşəyim? Nasıl düşəyim? Nasıl yaxşıdır? Yox, düşməyəcək. Doğuz! Təbrik edirik. Kimədir görəsən, kimədir şükür? Kimi yad, mənim yadraşım yaxşıdır. 8, 2, 2, 1, 9. Təbrik edirik, qarəkizi, təşəkkürlər, Sevuçka, minnətdarlığımız. Çox sağ ol, canım. Ümumiyyətlə, bu sosial çarx layihəsinə özəlliklə təşəkkürlər, əziz dostlar. Həm sizin adınızda təşəkkür edirəm, həm öz adından, həm qonağınız adından. Çox özəl bir layihənin başlanğıcındayıq. Hələ siz bilmədikləriniz var. Sizi inandırım ki, o qədər fərqli yeniliklər düşünülüb bu layihə üzərində. Addım baxdım gedəcək, çünki hər bir işin ilk addımı, sonra növbəti addımı, yəni addımladığımız bir işi həqiqətən də çox uğurlu alınacaq. Ona görə də mən təşəkkür edirəm, uğurlar arzulayıram hər kəsə. Bizim dəyərli sponsorumuz Sirap Sularına təşəkkürümüzü bildiririk. Çox sağ olsun. Ümumiyyətlə, bütün dəyərli sponsorlarımıza təşəkkürlər. Və qalibimizi mən istərdim bir daha təbrik edəm. Əgər Nihat bəy, qalibimiz müəyyən olunursa, yaxşı olardı ki, siz elan edəsiniz. Bizim sizə maraqlıdır, kimdir, xanımdır. Bəydir, kim olacaq? Xanım bizdə hal-hazırda indi bizə texniki dəstək komandası bizə məlumat verir ki, Mamedov altdan xət, A altdan xət. Mənə də gəlir ki, xanım olacaq bu istifadəçi. 822.39 belə bir rəqəm yazıb və bizdən 3 rəqəmli hədiyəni qazanıb. Mamedov altdan xət, A altdan xət. Bu qaliblərin hər biri bizdən mütləq şəkildə məlumat alacaqlar. Biz onlara direkt vasitəsilə məlumat verəcəyik. Biz də öncədən təbriklər söyləyirik. 4 rəqəmin sahibi Elvin. Üzr istəyirəm. Elvin. Dev Havuz Bakudan 2 dişin estetik restorasiyasına kupon qazanacaq. Kim olacaq o? Üzr istəyirəm, xeyr, səhv yazıb, həmin istifadəçi indi biz bəlli olur. Kənan.766 Kənan.766 bəyimizdir. Kənan, təbriklər. Mənim yoldaşım Kənan deyil. Onda da bir səhvəsi yoxdur. 5 rəqəmimizin qalibi isə təəssüf ki, bu oyunda olmadı. Olmadı! Təəssüf ki, bu oyunda 5 rəqəmimizin qalibi olmadı. 5 rəqəmi, çünki 9 rəqəmini heç kim yazmadı mı? Axı, siz necə olar ki, bu 9 rəqəmini yazmadınız? Çox təəssüf, rəqəmlər çoxdur, seçimlər çoxdur, yəni belə hallar da ola bilər, təbii ki. Amma bu demək deyil, növbəti addımda artıq bizim daha böyük bir hədiyəmiz gələcək. Həftədə bir dəfə olacaq, yoxsa hər gün? Həftədə bir dəfə olacaq. Və bizim növbətdə daha böyük. Yəni, bundan elan edin, Samir xanım. Bunu ilk dəfə mən eşidirdim. Doğrusu hələ ilk yayımdır, ilk sosial çatın ilk efirində. Və Nihat da mənə söyləməmiş, nə qədər tez-tez davam olacaq efirdə. Amma təbii ki, izləyicilərimiz üçün bu gözəl bir şansdır ki, hər dəfə, hər həftə yeni-yeni şanslar əldə edəcəklər. Bizim dəyəli sponsorlarımızdan hədiyələr əldə edəcəklər. Mən bir daha təşəkkürümüzü bildiririk. Artıq efirimizi yekunlaşdırmaq üzrəyik. Sevuçka, sənə özəlliklə təşəkkürlər
bilər ki, axşam saatlarında bizə vaxt ayrıldı. Yəni zamanını mən səni çox istəyirəm. Yəni bilirsən, biz illərin dostlarıyıq. Yəni neçə ilin dostlarıyıq və mən xəsiyyətimdir ki, mən çox etibarlı insanam və biraz da çox istədiyim mənim öz xarakterimə uyğun gələn insanlara həmişə etibarlı olmağa çalışıram. Təşəkkürlər. Çox sağ olun. Biz xanımlar artıq söhbətimiz davam edir. Sizə də sağ olun. Sağ olun.